Rusiya sabah saat 3:00-da kütləvi raket zərbəsi və 200 min əsgəri ilə Ukraynanı işğal etmək niyyətindədir. Turkustan axəbər verir ki, bu barədə desan abş kəşfiyyatına istinadən yazıb. Nəşr yüksək rütbəli mənbələrə istinadən iddia edir ki, Rusiya prezidenti Vladimir Putin-in hücum əmrinin ən çox ehtimal olunan vaxtı saat 3:00-dur. Bundan əlavə, Amerika kəşfiyatı hesab edir ki, Kiyevdəki hərbi və hökumət mərkəzləri Əvvəlcə havadan zərbələr endirəcək. Daha sonra isə Rusiya tankları sərhədi keçəcək. Daha əvvəl dövlət başçısının mətbuat şatibi Dmitri Peskov demişdi ki, Putin bəzən Rusiya qoşunlarının Ukraynaya planlaşdırılan işğalının tarixi ilə bağlı mesajlara yumorla yanaşır. Bunu anlayışla yanaşmaq çətindir. Bəzən Putin hətta zarafat edir. O, müharibənin başlayacağı saatların dəqiq vaxtının hər yerdə dərrc olunub-olunmadığını soruşur. Xatırladaq ki, fevralın 15-də Rusiya hərbiçiləri Belarusdakı təlimlər başa çatdıqdan sonra daimi dislokasiya məntəqələrinə qayıtmağa başlayacağını bildirmişdi. Desanın mənbiəsi iddia edir ki, fevralın 14-də Şiyevdə müharibəyə hazırlıq sürətlə davam edib. Zenit sistemləri Milli Qvardiya maşınlarının kolonları ilə birlikdə mövqelərinə keçiblər. Rusiyanın dediyi və ya etdiyi hər şeyi özümüz kimi qəbul edə bilmərik. Biz özümüzü müdafiə etməyə hazır olmalıyıq. 2021-ci ilin oktyabr 2021-ci ilin noyabr-dekabr aylarından başlayaraq qərb ölkələrində eləcə də Ukraynada Rusiyanın Ukrayna ərazisinə mümkün işğalı ilə bağlı bəyanatlar səslənir.